Stolların başlar başa. Qoy bəzənsin alqım aşa. Qonaqlara deyək yaşa, dəvət edək başamağar. Yaşa səni, yaşamağar. Ay Allahın balaca dəmiri. Bu Allahın bu qoyda yekə təbrizi oxudu, amma Allahın balaca dəmiri oxumadı. Əziz dostlar, hörmətli qədəbəylər, hörmətli Arqıran cəmatı, mən birinci dəfədir bu elə bu obaya qədəm basmışam və gəldiyimə də çox sevinirəm. Gözəl təbiəti, gözəl zəngin insanları ilə, qocaları ilə, cavanları ilə, körpələri ilə zəngin olan bu kənd, qoy həmişə toya, nişana, gözəl günlərə qismət olsun. Ona görə doğma yurdun obasına, elinə, bir də gözəl adətinə qurbanam. Loğman olan çiçəyinə, gülünə, anaların ismətinə qurbanam. Dağlarımızın havası xoş, adı xoş. Meyvəsinin ətri xoş, dadı xoş. Ocağının tüçüsü xoş, odu xoş. Bağbanının zəhmətinə qurbanam. Duruna gözül qulaqların öz yeri. Çeşmələri görüş yeri, söz yeri. Hər çiçəklər gözəllərin naz yeri. Sevənlərin üfətinə qurbanam. Bu bütün kədəbərlərə, bütün Azəri xalqına sevib sevilmək və həyatda həmişə uğurlu qədəmlər arzulayırıq. Kısmet olsun yaşamak. Kısmet olsun yaşamak.